Simli alətlər orkestri üçün hansı əsərlər yazılıb keçdiklərimizdən? Simli üçün yazılanlar. Nizamidir bir, Nizami. Vals səslənir, Musa Mirzəyevin valsidir. Sonra romantik vals poemasıdır. Bir də baxın 2 nömrəli fuqası. Suitası, əla. Orada əlavə fleyta da var. Bir də qaldı. Musa Mirzəyevin 2 əsəridir, Nizamidir. Başqa simli. Üzeyir Hacıbəylidə nə idi? Koroğlu yox, Arazbari. Allah, aferin. Düzdür. Pyotr Gusevin adı harda keçir? İldırımlı yollarla 7 gözəldə. Bəli, necə rol oynayıb orada? Rejissor deyil. Pyotr Gusev nə idi orada? 7 gözəldə. Axı onu soruşum sizdən. İldırımlı yollarda balet mestri Yuri Slaminski yazıbdı. Bəli, İldırımlı yollarda Pyotr Gusev xoreografdır. Amma ki 7 gözəldə balet mestrinin dirijordur. Bəs Yollar mahnısı hansı filmə yazılıb? Tofiq Quliyevin Əzablı yollara yazıbdı. Düzdür. Bəs Cahangirov nə yazıb Nizamin qəzəl əsasında? Cahangirov. Gülcamalov. Nəhayət. Bəli. Gülcamalın romansını yazmışdım. Bəs Azad Əliyev kim idi? Azad Əliyev skripka ifaçısıdır. Səbinə Raqçıyeva nə ifa etdi? Piyə Kiloyevin Xocalı 613-də. Düzdür. Bəs Bəhruz Zeynalovu dedik. İnqilabi mövzuda yazılmış ilk opera? Nərgiz operası. Düzdür. 3-cü pərdədə səslən xorda? Nərgiz operası. 3-cü pərdədə xorda deməli baxtadan gələn səs. Düzdür. Bəs 1-ci pərdədə Əliyar Nariyası nəyə bənzəyir? Çoban bayatısına. Düzdür. Gün çıxar da səsləndi? 1-ci pərdədə finalında. Bəs Sus Mən Çiçəyim? 3-cü pərdədə Nərgizin Gəmli ariyasında. Yox, Sus Mən Çiçəyim. Yox, 3-cü pərdədə. Sus Mən Çiçəyim mən şeydədir, Qalıb Məfşin Nərgizdə. Renkov Giriyən Şahsənəm operasındadır. Toy yuşu, bir də Sus Mənim Çiçəyim. Fərqi nədir? Fərqi nədir? Biri mahnıdır, biri melodiya. Toy yuşu melodiyadır. Filarmoniyanın tərkibində neçə müxtəlif tərkibli kollektiv fəaliyyət göstərir? 7. Düzdür. İlk kollektiv? Üzeyir Hacıbəyliyin simfonik orkestridir. Bəs yaxşı Edar Novruzov harda rəhbər olub? Xor kapellasında. Neçənci ilə? 1966-dan 96-ya. Bəs Yaşar İmanov? Yaşar İmanov Qara Qarayıvan'da kamera orkestrində olub. Neçənci? Nazim Rızayevdir. Sonra Nazim Rızayevdir birinci 84-də. Ondan sonra... Yox, 84 deyil, 64-dən 92-yə də Nazim. 64-dən 92, 84 olursa, 64-dən 92 Nazim Rızayev, sonra Teymur Göyçəyev, yox, Yaşar İmanov, 92-dən 97-yə deyəsən. 95-dən 97-yə Yaşar İmanov. Bəs Qarabağ şikəstəsinin kamera üçün kim işlədi? Qarabağ şikəstəsinin, Teymur Göyçəyev işləyib, Arif Babayev deyib. Gəncliyimiz? Gəncliyimiz Rauf Hacıyev. Əziz Zanar kimlərin yardımcılığındadır? Cahangir, bir də Rəşid Şəfək. Kim? Cahangir düzdür. Cahangir, Rəşid Şəfək. Bir də Ədilə Hüseynzadə. Ədilə Hüseynzadə. Novruz gəldi. Novruz gəldi, oxsaydı gəldi. Novruz gəlib. Deməli, Novruz gəlib. Kim idi o? Cavanşir Quliyev. Xoş gəlmisən Novruzum. Sadət Fərziyeva. Novruz bayramı. Rəşid Şəfək. Düzdür. Bəs qırıq-qırıq ifa necə adlanırdı? Qırıq-qırıq ifa Statakku.
Staccato, Aqil Sərvinaz tamaşasına musiqi. Şəfi Davam edək. Demək, əgər dərsdə müəllim deyir ki, elə bir dirijor seçin ki, o həm Qara Qarayevin adını daşıyan orkestrdə fəaliyyət göstərsin, həm də ritmik muğamlardan birini həmin orkestr üçün işləsin. Söhbət bu zaman kimdən gedəcək? Teymur Göyçayevdən. Bəli. Yaxşı. Bəs sinif daxilə əgər tədbir keçiriləcəksə, bu tədbirdə ifa etmək üçün müəllim şagirdə deyir ki, elə bir alət verəcəm ki, həmin alət yassı sazvar ailəsinə mənsub olsun. Bir də həmin aləti Süleyman Ələsgərov demək, xalq çalğıya, daha doğrusu konservatoriyaya daxil etsin. Söhbət hansı alətdən gedər? Qanon. Bəli. Sevil operasında Babaşın Ariyasını kim ifa etmişdi və Sevil rolunun ən mahir ifaçısı kim olmuşdu? Rəşid Behbudovdur, səhv eləmirəmsə. Bəli. Bəs mahir ifaçısı? Əhmədova Firəngiz. Bəli, Firəngiz Əhmədova düz cavabdır. Çex mahnısı, Çex rəqsi, fransız rəqsi, fransız mahnısı desəm. Polka, Qavot, Aha. Çoban mahnısı deyərəm. Və Çex mahnısı desəm. Onda qoy skripkaları kökləsinlər. Düzdür. Bəs Soltan Hacıbəyov Xalq Çalğı Alətləri Orkestri üçün nə yazıb? Çex. Bəli, Çex rəqsi. Süleyman Ələsgərov. Sözsüz mahnı. Düzdür. Əgər mən elə bir əsər desəm və bildirsəm ki, həmin əsərdə ingilis nəfrindən istifadə olunubdur, söhbət hansı əsərdən gedər? Çingiz. Bəli, Oktay Rəcəbovun Çingiz Simfoniya Rekviyemindən. Alətlərə gəldikdə, cənub rayonlarında geniş istifadə edilən alətdir biri və digəri də Cənubi Qafqazda yalnız Azərbaycanlara mənsub alətdir. Söhbət hansı iki alətdən gedər? Azərbaycanlara aid məncə dümbəkdir. Bəli. Səhv eləmirəmsə, cənub rayonlarında da istifadə olunan laqurtdur. Əla, düzdür. Bəs əgər yarış keçirilir, Əsli Kərəm operasından Qızlar xoru ifa edilməlidir. Ancaq bu xoru müşayiətlə ifa etməlidirlər və müəllim bildirir ki, müşayiət üçün alət kökdən düşüb, yəni işləmir. Müşayiət olmayacaq. Bu zaman nə etməlidirlər? İfa necə baş verməlidir? Məncə akapella versiyada davam etməlidirlər də davamına. Bəli, düzdür. Yəni müşayiətsiz ifa olmalıdır. Bəs əgər yalnız zil səslərdən ibarət xor yaratmaq istəsəm, qarışıq xordan söhbət gedir, mən bunun üçün qadın, kişi, uşaq səslərindən hansı var seçməliyəm? Soprano, tenor, bir də diskant məncə. Əla, düzdür. Bəs qızıl fonda daxil olan baletlər hansı idi? Məhəbbət əfsanası, İldırımlı yollar, deməli Məhəbbət əfsanası, İldırımlı yollardır, 7 gözəldir, bir də min bir gecə. Düzdür. Sol major menueti. Beethoven'in. Sol major, bəli, Beethoven'də hansı üslubdaydı? Homofonik. Yox, homofonik. Homofonik. Polifonik desək? O, Sebastian Bach'ın da Liam Minor. Preludidir, bəli. Segah muğamının şöbələr hansıdır? Segah muğamının şöbələri. Deməli. Maye şurdur, ola desin. Yox, maye sevgi, bərdaşdır. Bərdaşdır, maye segahdır, madəni hissar, madəni müxalif, zabul segah, bir də ayaq segah. Xalif, yox, zabul segah desə, növlərinə gedəcək. Şöbəsi bərdaş, maye segah, manəndi hissar, manəndi müxalif, zil segah, segaha ayaq. Çövdağca qayın ağacı bitmişdir. Xalq mahnısı da. Harada istifadə olundu? Tarkovski 4-cü simfoniyasının finalında. Aha, düzdür. Ağac nəfəs alətləri hansı var idi? Ağac nəfəs aləti, klarnetdir, qalboydur, viyettadır, ağac. Aha, düzdür. Klarnet.
Klarnet, filyettadır, qaboydu, Bir bir də də fagot. aha, Fagot. düzdür. Vətən və cəbhə kantatası, Bir Hacıbəylinin. düzdür. Bir hissəli həm də sonata formasında yazılan əsər Uvertura. kimin yaradıcılığında var? Uvertura Oktay Zülfüqarovun var. Şənlən mənə xalqın Aha. uverturası. Koroğlu uverturası. Bir də Koroğlu uverturasıdır. Koroğlu zaten operaların əvvəlində demək olar hamısında uvertura səslənir. Orada bir dənə şeydir də, Şənlən mənə xalqın uverturası. Oktay Zülfüqarovun. Aha, bəs alət üçün uvertura yazan kim idi? Zamansız Quliyev. Zurna Aha. və simfonik uvertura yazmışdı. Aha, bəs sırf uvertura adlı əsər kimin yaradıcılığındaydı? Hə, şeydədir. Uvertura. Sultan Hacıbəyovdadır müəllimə. Bəli, bəli, Sultan Hacıbəyovdadır. Bəs Xocalı 613 neçə hissəlidir? 4 hissəlidir. Düzdür. Vurğunun xanənin qüvvəli hissəsindən zəif hissəsinə keçməsi necə adlanır? Ölçü. Sinkopa. Hə, güclüdən zəifə sinkopa. Aha. Ağ atlı oğlan filminə musiqiyi kim yazıb? Mahnını. Oktay Rəcəbov yazıb. Düzdür. Sənin adın bu. Düzdür. Sənin adım qorusun. Dəstgah və muğamlarda bölmə, hissə necə adlanır? Bərdaş. Şöbə. Bərdaş şöbə. giriş hissədir. Bir hissə. Amma hissə bölmə olsa şöbə adlanacaqdır. 8-də 3 ölçüsündə nə tanıdıq? 800-də 3 ölçüsündə Fikrət Əmirovun Nizami simfoniyasının ikinci hissəsi Spresso oldu. Bir də kimin dueti idi 8-3-də? Bir də Vəli və Tellinin duetidir. Əla, düzdür. Bəs yaxşı. Kadensiya nə idi? Kadensiya geniş sonluqdur. Bəli. İmprovizasiya xarakterli sonluğa deyilirdi. Bəs eyni adlı iki səs arasında əmələ gələn yarım ton necə adlanır? Deməli, eynidir. Diatonik müxtəlifdir, eyni deyəsən xromatikdir. Aha, düzdür. Bəs yaxşı, da capo? Da capo son işarələmiş yerdən başla. Başdan başla. Da signo olsa işarələmiş yerdən olacaq. İşarələmiş yerdən. Aha, bəs iki və daha çox təkrar necə adlanır? Daha şeydir. Triplet Trimavanda. başlayır. Aha, trimavanda. Musiqidə fikrin tamamlanması. Kadnansdır. Qammanın sabit pillələri, səslər daha doğrusu. Qammanın sabit pillələri 1, 3, 5. Qeyri-sabit 2, 4, 6, 7-dir. Əsas pillələr də 1, 4, 5-dir. Aha, bəs qammanın ikinci pilləsi necə adlanır? Medianta. Yox, medianta 3-dür. İkinci. Hə, tonika alta pozisiyası. Aha, bəs qulağa xoş gəlməyən, ahənglik yaratmayan intervallar. Qulağa xoş gəlməyən. Kossanas biridir, dissanas biridir. Qulağa xoş gəlməyən kossanasdır, qulağa xoş gələn dissanas. Əksi. Xoş gələn konsonansdır, xoş gəlməyən dissonansdır. Bəs yaxşı, vokal janrlara nələr daxildir? Vokal janrlara, deməli vokala nələr daxildir? Vokal janr oxuyandır da. Deməli buna şey daxildir. Mahnıdır, romansdır, baladadır, kantatadır, oratoriyadır, madrigaldır, bir də vokal silsilədir. Evet, düzdür. Yox, Hind mövzusunda suitanı simli kvartet üçün yazıbdır. Simli kvartetin tərkibi hansı alətlərdən ibarətdir? Simli kvartet isə birinci, ikinci skripkalardır, altı violonçeldir. Evet, düzdür. Birinci, ikinci skripka, altı violonçeldir, düzdür. Arazbarı harda istifadə olundu? Araz barı Leyli və Məcnunun 5-ci pərdəsində, bir də Şahsənəmdə. Aha, Şahsənəmdə, uvertürada, düzdür. Mani hansı muğam əsaslandı? Mani. Şur muğamına. Düzdür. Qarabaş kəsrəsi, kəsmiş kəsrə. Qarabaş kəsrəsi, kəsmiş kəsrə, Selgaha. Evet. Bəs Simay Şəms? Şimai Şəms, o da şura əsaslanır. Düzdür. Daha dərin kədər, qəm qüssə hissi bildirən muğam. Humayun. Mono opera desəm? Zəriflik Qara Qarayevin operasıdır. Düzdür. Bəs Qavota eyni adlı əsəri kim yazdı? Lülü. Lülü demək. Lülli, bəli, Jean-Baptiste Lülli. Və simfonik nağıl janrının əsasını kim qoydu?
Simfonik Korsakov. Bəli. Hansı əsəri ilə? Satko. Şəhrizad. Şəhrizad Şəhrizad, simfonik suitası ilə. Neçə hissədən ibarətdir? 4. Bağdad Dəniz Livadın gəmisi, Şəhzadə Qələndər, Şəhzadə Şahzadə qız Bağdadlı bayram. Aha, düzdür. Aid operası. Giuseppe Verdi'nin Aha, Truba hansı əsərdə səsləndi? Turu Başınskun çıktı ait operasında. Bəli. Şevkunçikdə hansı rəqs səsləndi Trubada? Şevkun çıktı rəqs. Ərəb, Çin rəqsləri var idi. Amma səslənən İspan idi. İspan. İspan rəqsi səslənmişdi. Fəsillər kimin yaradıcılığındaydı? Bilim fəsilləri Çaykovskindi, fəsillər isə Məryəm Əlibəyli idi, yoxsa Cəlal Abbasov. Cəlal, adı yadıma salınır. Koroğlun Aşıq mahnısını kim oxuyubdu? Rami Qasımov. Aha, düzdür. Bəs Şəngülüm, Şüngülüm, Məngülüm teatr tamaşası musiqini kim yazır? Şəngülüm, Şüngülüm, Sərdar Fərəcovun. Aha, libretto. Atakişiyev, neydi o? Bəli. Hüseyin ağa, Atakişiyev idi. Hüseyin ağa, Atakişiyev. Bəs Metamorfoza kimdə idi? Metamorfoza, Arif Məlikovda. Aha, Sədini anarkən simfonik poema. Sədini anarkən, bir dəqiqə deyəcəm, neydi onun adı? Musa Mirzəyev. Əla, ikili konsert. İkili konsert, Fikrət Əmirovdadır. Süleymandadır. Bəs konsertino? Konsertino. Əşrəfdadır. Əşrəfə. Əşrəf Abbasovdadır. Sultan Hacıbeyovun operası. Bir dənə yadıma sallam, Sultan Hacıbeyovda opera. Sultan. Cəmilə və Qazı idi. Bəli, düzdür. Bəs hansı əsər idi ki, ikinci redaksiyası başqa bəstəkarlar tərəfindən tamamlanmışdı? Nərgiz. Neçənci ildən? 37-də tamamlayırlar Rengo Qliyevlə Niyazi, 38-də tamaşaya qoyurlar. Aha, düzdür. Mart fortepiano piyesi kimin idi? Vaqif Mustafazadənin. Adi Hüseynov kim idi? Qarmon ifaçısıdır. Düzdür. Bəs Segah İslam? Xanəndə. Düzdür. Tükəzban İsmailova? Tükəzban. Xanəndədir. Düzdür. Şəfiqə İbazova? Kəmətçən. Şəfiqə Axundova? Bəstəkar. Ağa Səlim Abdullayev, Ağaxan Abdullayev? Ağa Səlim tarix ifaçısıdır. Ağaxan xanəndədir. Aha. Bəs Məmməd xan? Məmməd xan. Xanlar deysən xanəndə idi. Tarzən. Məmməd xan Tarzən idi. Bir dənə Ağaxan xanəndədir. Qalan Məmməd xan bu olacaq Tarzən. Bəs Məmməd Ağa Ağayev? Qarmon. Bəhruz Zeynalov? Balaba. Düzdür. Bəhruz Zeynalov nəyi ifa etdi? Sarı gəlini. Düzdür. Bəs yaxşı Yasəf Eyvazov? Ud. Düzdür.